Həyat qəribədir, hə? Yaşamaq üçün çabalayırsan, çətinliklərə dözürsən, davamlı problemlərlə qarşılaşırsan, amma yenə də davam edirik yaşamağa. Səbəbini bəlkə heç bilmirik, sadəcə yaşayırıq. Düşünmədən, fikirləşmədən, nə üçün yaşadığımızı anlamağa çalışmadan yaşayırıq. Bəzən problemlər bezdirir bizi, həm də çox. Nəfəs almaq istəyir insan. Hər gün xəbərimiz belə olmadan alıb verdiyimiz nəfəs yox. Həqiqətən nəfəs almaq. Dərdlərdən, sıxıntılardan uzaq, dərindən bir nəfəs almaq. Bəs bacarırıqmı? Dərindən nəfəs ala bilirikmi? Nə qədər həll edə bilirik öz problemlərimizi? Hər şey ölümlə yekunlaşırsa, bu qədər dərdin, kədərin çıxış yolunu necə tapacağıq? Necə rahat bir nəfəs alacağıq axı? Qəlbimiz necə huzurlu olacaq? Varlı olmaqla, bahalı maşınlarla, yoxsa dəbdəbəli evlərlə? Bunlardan hansı sənin qəlbini tam mənasında rahatlığa çatdıracaq? Hansı həqiqətən də sənin rahat bir şəkildə nəfəs almağına kömək olacaq? Heç biri. Heç biri o axtardığın huzuru, rahatlığı sənə verməyəcək. Bu fani olan şeylərdə boş-boşuna o huzuru axtarma. Onsuz da tapmayacaqsan. Bəs yoxdurmu bu dərdlərin həlli? Əlbəttə ki, var. Həm də çox asan. Yalnız və yalnız səni yaradan, o dərdləri də, o dərdlərin dərmanını da sənə verən Allahın huzuruna gəlmək, onu anmaq, onu zikr etmək. Yoxladın mı heç? Həqiqətən də Rəbbinin huzurunda qiyamda durmağı, rüku etməyi, əsil ucalmaq olan o səcdəni yoxladın mı? Heç dərdlərini səni yaradan Allaha danışdın mı? Əsil huzur, əsil rahatlıq məhz elə budur. Bunu unutma. Hər gün 5 dəfə minarələrdə azan verilir. Rəbbin səni çağırır. Nə deyilir azanda? Hayyə aləs-saləh, hayyə aləl-fələh. Haydi namaza, haydi qurtuluşa. Fani olan bu dünyada dərdlərdən və sıxıntılardan qurtuluşun yalnız bir yolu var. İlk öncə Rəbbinin huzuruna gəl. Qorxma, yoxla, qiyamda dur, rüku və səcdə et. Sonra isə o dərdlərindən qurtulmağı istə Rəbbindən. Ardınca isə qurtuluş. Unutma, qurtuluşun tək yolu budur. Onlar iman gətirən və Allahı zikr etməklə qəlbləri rahatlıq tapan kimsələrdir. Bilin ki, qəlblər ancaq Allahı zikr etməklə rahatlıq tapar.